elmi fəlsəfəni gətirirlər. İmaməddin Nəsiminin 650 illik yubileyi münasibəti ilə Azərbaycan kinosunun incilərindən sayılan bərpa olunmuş Nəsimi bədii filminin təqdimat mərasimi keçirilib. Film 1973-cü ildə çəkilib və görkəmli şairin 650 illiyinə həsr olunub. Tədbirdə ölkəmizin tanınmış mədəniyyət, elm və ictimai xadimləri iştirak ediblər. Çıxış edənlər Azərbaycan mədəniyyətinin özəyini təşkil edən kinoların bərpa edilməsindən, həmçinin də filmin çəkilişləri barəsində təəssüratlarını bölüşdülər. Və bu gün də Nəsimi filminin elə bir ki, yenidən bir həyata gəlməsidir. Bugün bu film artıq rəqəmsal daşıyıcıda bərpa oldu. Fürsətdən istifadə edib bu işi ərsəyə gətirən bütün insanlara öz dərin təşəkkürümü bildirirəm və ümid edirəm ki, bu layihə uzun ömürlü olacaq və yeni-yeni bizim filmlər bərpa olunacaq. Daha sonra filmin əvvəlki və bərpadan sonrakı vəziyyəti nümayiş etdirilib. Novruz Akifoğlu, Vasif Miradəmoğlu, Baku TV. Çoxdur bu belə tanrılıq iddiasında olanlar. Azərbaycanın hər yerində, Rumi və İranda, İraqda mülklərimiz fəzlələrini yayılır. Ne için belə geniş? Dünyanın cəhalətdən qatarmaq için.